Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu doymuş bir əsaslı karbon turşularıdır. Qeyd edeyim ki, karbon turşuları haqqında bizim 2 fərqli video çəkimiz var. 1-ci video çəkdə bir əsaslı karbon turşuları nəzərdən keçirilir. 2-ci video çəkdə isə biz çox əsaslı, yəni iki əsaslı, üç əsaslı və başqa karbon turşularına baxırıq. Bu mövzunun içərisində biz doymuş və doymamış bir əsaslı karbon turşuları haqqında məlumat verəcəyik. İlk öncə Mövzü üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Karbon turşuları haqqında səmimi söhbətimizə gəlin elə qısa başlıqları nəzərdən keçirməklə başlayaq. Bu slayd dərsində biz karboksil qrupu ilə tanış oluruq, bir əsaslı, çox əsaslı, doymuş, doymamış və aromatik karbon turşularını bir-birindən fərqləndirməyə çalışırıq. Bu gördüyünüz qrupa karboksil qrupu deyirik. İlk öncə karboksil qrupunun adının niyə karboksil qrupu olduğunu aydınlaşdıraq. Gördüyünüz kimi bu qrup çərəsində iki fərqli funksional qrup birləşib. Bu gördüyünüz aşağıdakı spirtlərdən bizə məlum olan hidroksil qrupudur. Bu yuxarıdakı qrup isə ketonlardan bizə məlum olan karbonil qrupudur. Haydi məsələn ki karbonil və hidroksil qrupları birləşibsə, əmələ gələn yeni funksional qrupumuzun adı karboksil olmalıdır. Bu da heç də təəccüblü deyil. Karboksil qrupu daxilində elektron buludlarının yer dəyişməsi onu xassəsinə görə həm aldeidlərdəki karbonil qrupundan, həm də ki spirtlərdəki hidroksil qrupundan fərqləndirir. Hətta keç ketonlara da oxşayırlar. Tamam yeni bir xüsusiyyət göstərir bu funksional qrup və bunun haqqında biz slaydın növbəti hissələrində ətraflı məlumat verməyə çalışacağıq. Burda isə biz doymamış və aromatik karbon turşularını, həmçinin çox əsaslı karbon turşularını görürük. Ümumiyyətlə nəzərdən keçirdiyimiz formulalarda Bu COOH yazılışları aslında bu gördüğünüz funksiyonel grubu temsil edir. Yer tutmaması için bu funksiyonel grubu kısa şekilde COOH şeklinde kısaldıb formullarda qeyd edirik. Burada gördüğünüz ƏSOH qruplarının sayı turşunun əsaslılığını müəyyən edir və buna əsasən də karbon turşuları bir əsaslı, iki əsaslı və çox əsaslı ola bilirlər. Yəni, məsələn, bu turşunun içərisində 2 ədəd karboksil qrupu olduğu üçün bu bir iki əsaslı turşudur, bu yenə iki əsaslıdır, bu yenə iki əsaslı və bu yenə də iki əsaslı turşudur. Burada isə biz doymamış turşuları görürük. Əgər karbohidrogen zəncirində 2 qat və ya 3 qat rabitələr yer alırsa, bu zaman turşu olur doymamış turşu. Və burada isə bir aromatik karbon turşusu görünür. Burda gördüyünüz turşularsa hamısı doymuş çox əsaslı karbon turşularıdır. Hətta deyərdim ki, iki əsaslı karbon turşuları. Düşünürəm ki, fərq aydın oldu. Qısa şəkildə üzərindən keçsək, deyərik ki, COH qruplarının sayı turşunun əsaslığını müəyyən eləyir. Buna əsasən turşular bir əsaslı, iki əsaslı və çox əsaslı ola bilərlər. Zəncirdə 2qat və 3qat rabitənin olub-olmaması, turşunun doymuş və ya doymamış olması müəyyən eləyir. Əgər 2qat və 3qat rabitələr varsa, turşu doymamış olur və qaromatik nüvə isə turşunun qaromatik turşu olduğunu göstərir. Əgər molekuldə onlar yoxdusa, yəni molekul tamamilə alkan zəncirindən və karboksil qruplarından ibarətdisə, bu zaman bu turşu da doymuş karbon turşusu hesab olunur. İlkincə adlandırılması ilə başlayaq. Adlandırma Karbon turşularında 3 cür verilir. Beynəxə qadlandırmaları var, trivial adlandırma var, yəni tarixi adlandırma. Bir də təbii ki, sistemli adlandırma üsulları var. Bu gördüyünüz ad alkanların beyinəxə qadlandırma qaydasıdır. Beyinəxə adlandırma qaydasında gördüyünüz kimi karbohidrogen zənciri karbon atomu da daxil olmaqla, yəni karboksil qrupunun karbon atomu daxil olmaqla nömrələnir. Və digər birləşmələrdə öyrəndiyimiz kimi radikallar nömrə ilə yerləri göstərilməklə birleşmeyə əlavə olunurlar. Məsələn, 2 metil butan turşusu. Niyə? Çünki birleşmenin özü 4 karbonlu butan turşusudur. Belə deyək. İkinci karbonunda metil radikalı var. Onu görür de yeni adı 2 metil butan turşusu olur. Burada isə gördüyünüz gibi 3 metil butan turşusu var. 1, 2, 3, 4 tane karbon var. 3 Üçüncü karbonunda metil grubu var. Onu görür olur 3 metil butan turşusu. Trivyal adlandırma zamanı ise biz başka adlardan istifade edirik. İndi Onlar cetvel şeklinde verilecek. Lakin ilk önce eləmək istediğim bir şey var. Burada ömrelenmeye fikir verin. Karbon atomu, karboksil grubunun karbon atomu. Birinci karbondu. Ama semreli Ə daha doğrusu trivial adlandırma zamanı isə qonşu karbon, yəni ikinci karbon həmin adlandırma zamanı ilk karbon olaraq qəbul edilir və saylar hərflərlə dəyişdirilir və onda alfa, beta, gamma diye bu zəncir nömrələnir. Yəni bu adlandırmada onun tək fərqi odur ki, burada birinci karbona nömrə 1 düşür, orada isə ikinci karbona alfa düşür. Yəni alfa, beta, gamma diye bu şəkildə fərqləndirilirlər. Burada isə biz adlandırılmasını görürük və beynəxa qadlandırma da var burada, tarixən yaranmış adlar da var. Bunları bir-bir nəzərdən keçiririk. Karbon turşularından ilk öncə qeyd eləyək ki, beynəxa qadlandırma sadəcə olaraq alkan molekulunun sonuna turşu sözü əlavə olunmaqla düzəlir. Məsələn, metan turşusu, etan turşusu, propan turşusu və s. yəni karbonunun sayını gösteren Yunan sayına turşusu söz alabı olunmaqla. Yani esasen burada Alkanın adı an şehircilerine fikir verirse Alkanın adı esas rol oynayır. Tarixi adlandırma zamanı ise onlara tarixen rast gelinliklerin adı verilir. Mesela karışka turşusu, sirke turşusu, propion turşusu 3 karbonlu turşumuzdur, yağ turşusu 4 karbonludur, valerian turşusunda 5 karbon var, kapron turşusunda 6 karbon var, enan turşusunda 7 karbon var, palminit, margarin ve stearin turşuları isə ali karbon turşuları hesab olunur. Çünki onların Molekullarında karbon sayı çoxdur. Palminiddə 16 karbon var. Marqanində 17 karbon var. Stealində isə 18 karbon var. E, Niyə 18 deyirəm? Çünki biri də karboksil qrupunun içərisindədir. Yəqin ki, ona da fikir verirsiniz. E, soruşa bilərsiniz ki, tarixi adlandırmanı öyrənməliyəmmi? Əslində öyrənməlisiniz, çünki bəzi tapşırıqlarda baxırsınız ki, turşulara onların tarixi adları ilə xitab olunur və bu zaman tarixi adları bilmək faydalı ola bilər. Ə, e, ilk öncə mən e, bir məsələni unutdum. İstəyisiz ona görə biz qaydaq öncəki sırayda. Burada bizim səmərəli adlandırma qaydamız da var idi. Çox az istifadə olunduğu üçün görə unutdu onu, getdi. Səmərəli adlandırma qaydasına görə isə e, turşulara qarışqa turşusunun və ya sirke turşusunun törəmələri kimi baxılır. Məsələn, əgər mən bu birləşməyə səmərəli adlandırma tətbiq etmək istəsəydim, bu zaman bu hissə, yəni bu CH-dan CO H, -h qrupuna qədər bu istə. Onlar da mənim sirkətoşusu molekulum və ona birləşmiş radikalları kiçikdən böyüyə oxuyub axırda onun adını deyirdim. Bu cür bir adlandırma da seminarlarda adlandırılmağı və dediyim kimi bu gün ondan çox az istifadə olunur. İzomerliyə gəldik. İzomerlik bunlarda sinif daxili və siniflər arası izomerli olmaqla iki qrupa bölünür. Bu gördüyünüz sinif daxili izomerlikdir. Bunlar sinəkad birləşmələr, yəni ilanbaşı birləşmələr olduqları üçün bunlarda COH qrupunun yeri dəyişilmir. 1-ci nömrə həmişə SOH qrupunun üzərinə qoyulur. Ona görə də bunlarda sinif daxili izomerlik adətən quruluş izomerliyi olur. Yəni vəziyyət izomerliyinə bunlarda rast gəlinmir. Sonra daha sonra gəldirmək lazımdır ki, bunlarda siniflər arası izomerlik də mümkündür. Bu etan turşusu ilə metil format bir-birinin siniflara izomerləridir. Biri karbon turşusudur, digəri isə Gördüyünüz kimi mürəkkəb efirdir. Molekullarına baxdığımız zaman da bunu görə bilərik. Karbon və hidrogen saylarına, həmçinin oksigen atomlarının saylarına baxanda onların nəyin olduğunu və dolayısıyla da atom çəkilərinin də bir-birinə bərabər olduğunu hiss etmək mümkündür və bu da onların siniflər arası izomer olduqlarını bir daha təsdiq edir. İndi isə COH qrupunun elektron quruluşu ilə tanış olaq. Bu da çox vacib məqamlardan biridir. COH qrupunda biz az öncə də qeyd elədik ki, karbon və hidrogen atomları, daha dəqiq desək karbon və oksigen atomları arasında elektron buludlarının sürüşməsi baş verir. Gəlin indi bunu real misal üzərində nəzərdən keçirək. Burada əsas aparıcı rolu bu yuxarıdakı oksigen oynayır. İlkincə o Nəticə deyirlər, prosesə start verir. O karbonun elektron bulduna özün tərəf çəkir və bu karbon öz elektron buldunun kompensasiya eləmək üçün bu oksigendən özün elektron çəkir və nəticədə bu hidrogenlə karbonun rabitəsi zəifləyir. Və bu hidrogenin, burada hidro gördüyünüz hidrogenin proton şəklində ayrılması asanlaşır. Bunu biz adətən yorğan davasına bənzədə bilərik. Yəni elektron bulduna əgər yorğan kimi təsəvvür eləsəniz, bu hidrogen yorğandan kənarda qalmamalıdır. Yəni bu cür daha primitiv şəkildə izah eləyə bilərik bunu. Burda R-in rolu vacibdir. İndi biz bunu e, növbəti slaydlarımızda məlumat verəcəyik. R er, əgər elektrodonor bir qrupdusa, yəni elektron buludunun karbona öytürən bir qrupdusa, turşunun turşluq xassəsini zəiflədir. Niyə? Çünki bu karbon oksigendən almalı olduğu elektronu R-dən alır və dolayısıyla bu rabitə zəifləmir. Mən lazımdır ki, bu, zə bu rabitə zəifləsin. Amma R er, elektron ə akseptor qrupu dırsan, yəni elektron qəbul edən bir qrupdsa, bu zaman R karbondan elektron alır və karbon da yenə də buradan və buradan olan itkilərini kompensasiya etmək üçün bu oksigen elektronunu daha güclü cəzb edir özünə və nəticədə bu hidrogen daha çox rabitədən kənarda qalır. Burada isə biz onun valent bucağını və həmçinin rabitə uzunluqlarını göstərmişik. Burada bizə maraqlı olan sadəcə valent bucağıdır. 120 dərəcə onu göstərir ki, karboksil qrupundakı karbon sp2 hibridləşmə halında olan bir karbondur. Ən azından ikiqat rabitəli karbon olduğu üçün buna inanmaq olar. İkiqat rabitəli karbonlarımız bilirsiniz ki, sp2 birləşmə halında olurdular. Əradikalının e içərisi isə fərqlidir. Əgər e radikalı doymuşdusa, hamsa sp3 olacaq. Əradikalı e doyumamışdsa, orada baxırsınız ki, 2qat və 3qat rabitələr harda yerləşiblər. O da yenə alken, eee, alkenlərdə və alkenlərdə olduğu kimi yerləşdirilir. Bəzən də halka deyenlərdə olduğu kimi iki rabitə yan-yana da düşə bilər. Yəni bunlar çox eee, fərqli vəziyyətlər yarada bilirlər. Burda isə biz həmin o ə, elektron çəkmələrinin karbon turşularına verdiyi xüsusiyyətlərdən birini göstərmişik. Su ilə reaksiya və suda həll olmaq, belə deyək. Su ilə reaksiya deməyək, acıq suda həll olmaq deyək. Su molekulları ilə karbon turşusu molekulları arasında hidrogen rabitəsi formalaşabilir. Burda biz onu sxematik təsvir eləmişik. Bu hidrogen rabitələri addeten 3 nöqtə ilə göstərilir, amma burda onlar xəttlə göstərilib. Yəni bir problem yoxdur burada. Və həmçinin bu həmən o hidrogen rabitələrindən görə karbon turşuları dimer halında da mövcud ola bilirlər. Yəni bu su ilə yaraddıqları hidrogen rabitələrindən onlar bir-birinə qarşı yaradırlar. Yəni ikisi bir-biri ilə yaradılar bu hidrogen rabitəsindən. Və lenticədə iki molekul bir-biri ilə əlaqələnir və dimer formalaşır. Dimerlər e, karbon turşuları üçün əsasən səciyəvidirl. Məsələn, qarışıq turşu əsasən qaz halında belə dimerlər şəklində mövcud olur. Sitrik turşu qaz halında keçəndə dimer və monomer qarışığına çevrilir. Ümumiyyətlə karbon turşuları üçün dimer səciyəvi olan bir haldır. E, və qarışıq turşunun güvətliyindən də danışaq. Ortofosfat turşusuna yaxındır. Bu turşular çərçivəsində ümumiyyətlə bir əsaslılar çərçivəsində qarışıq turşusu ən güvətlisidir və qeyd etdiyimiz kimi güvətliyi ortofosfat turşusuna yaxın gəlir. Amma əgər iki əsaslı və üç əsaslı karbon turşularından danışırsınızsa, artıq bir əsaslılar orada geri qalır. Yəni iki əsaslılar təbii ki, güvətliyinə görə bir əsaslı turşulardan daha güvətli olurlar. İndi salınma üsulları ilə tanış olaq. İlk öncə ə, qeyd eləyək ki, istənilən bir karbon turşusunun duzuna sulfat turşusu ilə təsir etdiyimiz zaman turşunu özünə əldə edə bilərik. Baxın, burada gördük onu. Daha sonra qeyd eləyək ki, karbon turşularının duzlarını Əsulfatlan e, təsir etmə reaksiyası, yəni həmin o az öncə öyrəndiyimiz reaksiya, alikarbon turşularının alınmasında də etibqoluna bilər. Məsələn, burada gördüyünüz bu turşu alikarbon turşusudur, çünki karbonlarının sayı çoxdur. Yəni qeyd edək ki, karbonlarının sayı az olanda alikarbon turşusu demirik, yalnız çox olanda biz ona alikarbon turşusu deyirik. Burada isə spirtlərin oksidləşdirilməsi göstərilib, burada isə aldehidlərin oksidləşməsi var. Fərqi nədir bunların? Spiritlərin oksidləşməsi daha sərt şəraitdə gedir, aldeidlər isə daha mülayim şəraitdə oksidləşərək karbon turşusuna çevrilirlər. E, burada isə mənim çox sevdiyim Emanuel üsulu var. Bu Emanuel üsulunun mahiyyəti odur ki, biz alkanlardan karbon turşuları alırıq. Burada sadəcə enlərlə, imlərlə göstərilib, aşağıda isə bizim bir dənə misalımız var. Məsələn, stearin turşusunun Emanuel suyu ilə alınmasına aid bir reaksiya göstərilmişdir. Emanuel suyu serfaldinə çox ucuz xammaldan istifadə edir və dəyərli karbo turşularımızı almağa imkan verir. Ona görə sərfəldir. Burada isə mürəkkəb efirləri görürsüz. Mürəkkəb efirlər tuş mühitində hidroliz olunur, yəni suyun iştiraki ilə parçalanır və karbon turşusunu və spirti əmələ gətirirlər. Alması ilə davam edirik. Növbəti səhifədə bizi asetil nitril gözləyir. Aset nitril daha doğrusu qısa şəkildə. Aset nitrilin eee belədir. Su ilə turş mühitdə hidrolizindən biz karbon turşularını və amoniya ala bilərik. Təkcə tə asitli asit nitril yox, başqa nitril birləşmələri də bu şəkildə su ilə hidroliz edib karbon turşusu verə bilər. İndi çox əsaslı turşularda biz bunu daha dərinlikləri ilə nəzərdən keçirəcəyik. Burda isə biz maqnezium üzvi birləşmələrdən karbon turşularının alınmasına aid bir reaksiya görürük. Bu gördüyünüz maqnezium üzvi birləşmədir ona karbon qazı ilə təsir eləyib belə bir aralıq birləşmə, yəni aralıq mərhələlərinə məxsusnalırıq. Onu isə turş müddətdə hidroliz eləyirik və nəticədə karbon turşusu və gördüyünüz kimi magneziyum OHX əmələ gəlir. X burada nədir? X burada hər hansı bir halogen atomudur, məsələn xlordu qoyub yerinə bu reaksiyanı özünüz yaza bilərsiz. R-in də yerinə təbii ki, bildiyiniz kimi alkil radikali qoyursuz, CH3, C2H5 vəsailə ə gedilək ki molekulunda 19 sayda karbon atomu saxlayan karbon turşularımız maye halda olacaqlar 9-dan yəni pelargon turşusu da səpiləmirmsən, onun turşusu deyirik. Əmin turşudan başlayaraq karbon turşuları artıq maye halda yox, bərk halda olmağa başlayır və bu sırada onların suda həll olması halı var və ondan sonra bərk maddiyə çevrilirlər və suda həll olmaları da təbiqi ki, olmur. Alikarbon turşuları isə rəngsiz bərk maddələrdir. Rəngsiz demək, iyisiz bərk maddələrdir alikarbon turşularımız buzlu sirkə turşusu anlayışı var bir də. Bu nə deməkdir? Demək sirkə turşusu 16 dərəcə sessiyə yaxın soyudulduqda müsbət 16-dan söhbət gedir. Onun bir qismi kristallaşır, yəni özü bərk hala keçir, belə deyək və ona görə də ona adlandırırlar buzlu sirkə turşusu. Bu buzlu sözü bizim bildiyimiz buzla heç bir əlaqəsi olmayan bir ifadədir. Yəni sadəcə dırnaq qarasında buzu sirke turşusu ifadəsi istifadə olunmur. Yəni onun içərisindəki buz əslində H2O-nun buzu deyil. Elə sirke turşusunun özünün əmələ gətirdiyi kristallardır, belə izah edəyək. Daha sonra biz görürük ki, sirke turşusunu almaq üçün biz aldehitləri oksidləşdiririk. Aldehidlər oksidləşir və karbon turşularına çevrilir. Burada yenə də başqa bir butan da səf eləmirmsə, butan oksidləşdirmişik və gördüyünüz kimi sitrik turşusuna əmələ gətirmişik. Və burada spirtlər oksidləşdirilir, bakteriyaların iştirakında sitrik turşusuna gəlir və bu səbəbdən də siz bəzən spirt almaq üçün gedib sirke alırsınız. E, prosesi həddən artıq çox aparanda e, spirtə qızdırma proses davam eləyir və spirtə qızdırma turşuya qızdırma ilə başa çatır. Bu da həmin reaksiyanın tənliyidir. Burda isə biz CH3OH, yəni metil spirtinə CO nun birləşməsini görürük. Metil spirt ümumiyyətlə karbon monoksidlə özdən birləşdirdiyi zaman gördünüz kimi sülfür turşusuna əmələ gətirə bilər. Bu da maraqlı reaksiyalardan biridir. Kimyəvi xassələr davam edir. Kimyəvi xassələr daha doğrusu yenidən başlayır. Bu kimyəvi xassələrdən biz danışmamışdıq. İlk öncə qeyd eləyək ki, karbon turşuları özlərinin hidrogen ayıraraq turşu xassəsi göstərirlər və burada həmin o turşu xassəsini göstərmişik hidrogen proton şəklində ayrılıb molekuldan. Burada maraqlı bir məqam ondan ibarətdir ki, turşudan hidrogen ayrılmasına R er xüsusi təsir göstərir. Əgər R er, qey az öncə qeyd etdiyimiz kimi alkil radikal Yani CH3'de, CH5'de vesaire. Yani karbon ve hidrojenden ibaret olan bir elektron donor gruptuysa. Yani elektron bulduğunu özünden karbona doğru verecek bir gruptuysa. Bu zaman ne baş verecek? Bu zaman Burda elektron bulduğunun axın istiqaməti oksigenə tərəf olur və bu oksigen hidrogen rabitəsi möhkəmlənir. Və bu bizə lazım deyil, çünki bu rabitə möhkəmdirsə siz bu hidrogeni burdan turşu şəklində, e, proton şəklində ayırıp çıxara bilməyəcəksiz. Bizə lazımdır belə bir hal. Yəni həmin o ER radikalının içərisində halogenlər olsun və halogenlər özünüz bilirsiniz ki, güclü elektromənfiliyyə malik element atomlardır və elektron buldunun sıxlığını həmin halogenə doğru çəkilmə halı baş versin və bu nəticəsində hidrogen bizə lazım olan hidrogen proton şəklində ayrıla bilsin. Və dolayısıyla deməli bizim molekulumuzda florlar, xlorlar, bromlar, yodlar olarsa və bu zaman florlar olan molekulumuz ən güclü turşu xassəsinə malik olacaq. Çünki təsəvvür eləyin ki, burada hidrogenləri və bu xloru Florla əbizitsəniz elektron buludu bu istiqamətə şiddətli şəkildə çəkiləcəy artdıq və bu hidrogen çox rahat proton şəklində ayrılə biləcək. Amma əgər orada yod olsa, bu hal o qədər asan baş verə bilməyəcək. Və bu həmçinin ordakı halogenin sayından da asılıdır. Fikir verin, orada 3 xlor olanda daha güvətli tutuş əmələ gəlir, nəinki orada 1 xlor olanda və ya heç xlor olmayanda. Bunları da bu şəkildə aydınlaşdırdıq. Yəni dolayısıyla əgər biz turuşumuzu güvətli istəyiriksə bizə erin tərkibində çox güclü qrupların olması sərfə edildi. Məsələn, erin içərisində ola bilər florlar, ola bilər xlorlar və bundan say bacardığı çödə çox olmalıdır. Davam elirik ki, dediyək ki, karbonat turşuları metallarla da reaksiyaə girir. Bu bildiyimiz adi turşu xassələrindən biridir. Həmçinin əsaslarla reaksiyaə girir, həmçinin əsas oksidlərlə reaksiyaə girir. Amoniakla reaksiyaə girir, çünki amoniak əsası xassəli bir birləşmədir. Və ə, zəif turşuların duzları ilə reaksiyaə girir. Zəif turşuları onların duzlarından sıxışdırıb çıxarır. Fikir verisinizsə karbonat turşusunu sıxışdırıb çıxarıb burdada karbonat turşusu, karbon qazı və su şəklində artıq ayrılıb çıxıb. Və burada isə biz görürük ki, mürəkkəb efirin əmələ gəlmə reaksiyasını. Mürəkkəb efir nədən əmələ gəlir? Biz bunun haqqında danışacağıq sizinlə. Deyirik ki, karbon turşusu ilə spirtlərlə reaksiya girdiyi zaman mürəkkəb efir əmələ gəlir və mürəkkəb efirdə karbon turşusu özünün OH qrupunu verir. Hidrogen atomunu yox. Normalda az öncə biz hər yerdə öyrənirdik ki, karbon turşusu reaksiyalarda hidrogenini verir. Bə bu reaksiyaların hamısında karbon turşusu hidrogenini verib bu reaksiyalar daxil olur. Əsasən bu yuxarıdakılarda. Amma burada isə, burada isə Karbon turşusu hidrogeni yox, o H qrupunu verir. Məs bu efirləşmə reaksiyasına xas olan bir xüsusiyyətdir. Hidrogen isə spirdən ayrılır. Normalda isə biz spirdən hidrogen ayrılmasına çətin rast gələ bilərdik. Bu da maraqlı bir reaksiyadır. Çox maraqlı reaksiyalardan biri də burdadır. E, deməli, e, sirke turşusunun xlorla reaksiyası, qırmızı fosfor iştirakında reaksiyası maraqlıdır. Niyə maraqlıdır? Çünki burada əvəz olunma həmişə CH3-ün böyründəki karbonda gedir. Bunu da qeyd eləyək. Və bu CH3 üzərində gedir əvəz olunma. Məsələn, burda nə qədər uzun zəncir olur olsun, CH2-CH3-CH3-CH3 Osansın bu zəncir. Bizə fərqi yoxdur. Biz əsasən əvəz olunma üçün yer axtarırıq harda? COH qrupunun düz böyründə. Əvəz olunma hər zaman orada gedəcək və bura deyirlər alfa vəziyyət. Niyə alfa vəziyyət deyilir? Çünki mən az öncə qeyd etmişdim ki, COH qrupun kənarda qoyulur və digər karbon atomları alfa, beta, delta diye nömrələnirlər. Və bu hal baş verdiyində bu hal baş verdiyinə baş verir bu karboksil qrupunun düz böyründəki karbon bizdə adlandırılır alfa vəziyyətdə olan karbon atomu. İndi isə gəlin kimyəvi xassələri ilə davam eləyək. Burada anhidridin də alınması var. Əvvəla qeyd edək ki, anhidrid nədir? Anhidrid hidroy suyun itirilməsindən alınan bir məhsuldur. Anhidroz, fikir verirsiz, suyun itirilməsi məhsuludur. Anhidridləri əldə etmək üçün nə edirlər? Anhidridləri əldə etmək üçün biz sadəcə olaraq götürürük e, hər hansı bir soyuducu maddə, məsələn, burada PClO5 götürülüb, onunla sirkə turşusuna təsir edirik. Və bu zaman sirkə turşusunun anhidrididir. Anhidridi, söz biraz qelizdir. Sizə düzgün tələffüz etməyə çalışın. Anhidridi alınır. Anhidridləri biz çox zaman dimerlərlə qarışdıra bilərik. Anhidridləri dimerlərlə qarışdırmamaq üçün bilin ki, dimer əmələ gələndə molekuldan hər hansı kiçik molekul ayrılmır. Amma anhidrid deməli gələndə molekuldan su ayrılır və dimerin molekullar arası rabitələri əsasən hidrogen rabitələri olur. Amma anhidriddə isə həmin o molekullar artıq bir-birinə birləşmiş aldı olurlar. Yəni aradan kənar məhsul çıxdığı üçün əmələ gələn molekul tamamilə yeni bir molekul olur. Ona görə də dimerlərlə anhidridləri qətiyen bir-birindən qarışdırmaq lazım deyil. Burada isə biz görürük propan turşusu bromla reaksiya verir, qırmızı fosforun iştirakında və yenə də əviz olunma gedir alfa vəziyyətdə. Baxın, bu alfa vəziyyəti burada yenə də göstərə bilərik. Bax bu CH qrupu olur alfa karbon, bu CH3 olur beta karbon. Əgər biri də olsaydı, onlar da digər Yunan hərfləri ilə nömrələnib gedirdilər. İndi burada məsələ nədir? Məsələ oldu ki, alfa vəziyyətdə, yəni CH-in düz bürjündə yerləşən karbonun hidrogenləri daha mütəhərrik olur. Bunu gördünüz olunma, əsasən məs bu alfa vəziyyətində baş verir. Aldehidlərə nisbətən karbon turşularında hidrogenin proton şəklində ayrılması daha asandır. Yəni biz aldehidlərdə hidrogen ayrılmasından danışmırdıq, yadınızdadırsa. Turşularda isə artıq bu xüsusiyyətdən danışa bilərik. Aldehidlərdə CO qrupuna birləşmə xarakteriki idi. Bunun haqqında bizim çoxlu misallarımız da var idi. Yadınızdadırsa, əgər aldehidlər mövzusunda biz bunlardan danışmışdıq. Amma burada isə CO qrupuna birləşmədən ümumiyyətlə biz danışmırıq. Çünki karbon turşularında CO qrupuna birləşmə halı baş vermir. Yəni O bunlar üçün xarakterik seçəvi bir xüsusiyyət deyil. E, kimyəvi xassələr davam eləyir. Biz oksidləşdiririk. Qarışqa turşusu burada oksidləşib. Fikir verirsinizsə, qarışqa turşusunun oksidləşmə nəticəsində karbonat turşusu əmələ gəlib. Bu birləşməsinə karbonat turşusudur. Və o da dayanabilmir. Karbon qazına və suya parçalanır və gümüş ayrılır. E, burada maraqlı olan odur ki, bu gümüş güzgü reaksiyasına və ya mis 2 hidroksidlə reaksiyaya yalnız karbonat turşusunun, eee, karbon turşularının daha doğrusu ilk nümayəndəsi, yəni qarışıq turşusuna məruz qalır və onun duzları. Niyə belə olur? Bunu izah etmək üçün mən gələm götürəcəm. Gələmi götürürəm və gəlirik burada bir şeylər çəkməyə çalışırıq. Qarışıq turşusunun formulunu çəkək ilk öncə. Burda bir hidrogen atomu olsun, o birləşsin bir karbona. Həmin karbon yuxarıda 2 kətar rabitə ilə başqa bir karbona, oksigenin birləşsin. O isə aşağıdan birləşsin oksigena və o da birləşsin hidrogenə. Bu gördüyünüz turşu bizim karbon turşumuzdur. Yəni hansı turşudur? Qarışqa turşusudur. İndi mən e, highlighteri götürüm və highlighterlə gəlin bəzi şeyləri işarələyək. Görək bu highlighter işləyirmi? Bəli, işləyir. Baxın, e, burada nəyi işarələmək istəyirəm? Baxın, bir bu hissəni işarələyəcəm. Bunu belə. Bir də işarələyəcəm. Highlighterimin rəngini dəyişsə yarılı olar. Bəli. Bir də işarələyəcəm, baxın, bu hissəni. Bax buranı beləcə. Niyə bunları işarələdik? Bunları ona görə işarələdik ki, İndi gələmi götürək, azərpeni götürək. Bəli, bax burda bu turşunun içərisində həm bir aldehid qrupu var, fikir verin, COH qrupu, həm də bir karboksil qrupu var. Aldehid və karboksil qrupları bir yerdə olduğu üçün bu birləşmədə biz həm aldehidlərin xüsusiyyətlərini görürük, həm də karbon turşularının xüsusiyyətlərini görə bilərik. Məs buna görə. Ona görə də digər karbon turşularında biz gümüş güzlü reaksiyasında görə bilmirik ya da şveyser reaktivi ilə reaksiyanda görə bilmirik. Bu arada bu birləşmənin amoniakda məhlulusu və ya şveyser reaktividir. Bu birləşmənin, yəni gümüş bir oksidin amoniakda məhlulu isə adlandırılır Tollens reaktivi. O adlar da oradan gəlir. Davam edirik. Qarşıka turşusu dedik ki, sulfat turşunun iştirakiylə çox güclü qızdırıldığı zaman karbon monoksidə və suya parçalanır. Bunu qeyd elədik. Həmçinin qeyd eləyək ki, e, metan oksidləşdiyi zaman və gördünüz kimi qarşıka turşusunu əmələ gətirir. Karbon monoksid e, natrium hidroksidlə reaksiyaya girir və bu reaksiyadan natrium formiat, yəni qarşıka turşusunun natrium duzu əmələ gəlir. Qarışıq turşusunun natrium duzuda əmləncə sadiq qalarak sulfat turşusunun himayəsinə verilir və bunun nəticəsində nə əmələ gəlir? Qarışıq turşusunun özü və natrium hidrosulfat əmələ gəlir. İndi isə fiziki xassələri, tətbiqi və ali nümayəndələrindən danışmalıyıq. Fiziki xassələrindən danışmadan öncə ali nümayəndələrindən ilk öncə danışmalıyıq. Baxın, burada palmitin turşusunu və stearin turşusunu görürsüz. Formulaları əzbərləməyə çalışın. 1531 palmitindir, 1735 isə stearindir. Belə yadda saxlaya bilərsiniz. Və bu turşular bizim üçün niyə əhəmiyyətlidir? Çünki onların özləri şamın tərkibində var. Stearin şamları deyillər, həmin şamların kötoyu içindəki o mil yox, e, ip yox. Məs o kötoyun tərkiblidir. Onu qeyd eləyək. Və həmçinin onların duzları isə sabunlardır. Məsələn, kaliyum duzları, burada kaliyum duzunu görürsüz. Kaliyum duzları olur maye sabun, natrium duzlarısı olur bərk sabun. Kalsium və maqnezium duzları isə suda həll olmurdular. Ona görə də suyun jodluğu varsa əgər biz bundan suyun jodluğu dərsinə də danışmışdıq. Suda digər jodluq varsa, yəni jodluq yaradan ionlar, kalsium 2 müsbət və maqnezium 2 müsbət ionları varsa, onlar burda natrium və kalium əvəz eliyib bu duzları çöktürürlər. Ona görə də sabun köpüklənmə xüsusiyyətini və yüclüq xüsusiyyətini jod suda itirir. Əgər yaddan çıxıbsa, o mövzumuza da qayıdıb izləyə bilərsiniz və bunların təbiî mənbəkləri. Alikarbon turşularını hardan götürək? Alikarbon turşularını götürürük yağlardan. Çünki yağlarda baxın bu gliserindir. Gliserini biz sizlər artıq öyrənmişik. Gliserinin hər bir OH qrupuna reaksiya vasitəsilə bir alikarbon zənciri birləşir. Baxın burada belə. Və bu nəticəsində yağlar əmələ gəlir. Məsələn burada biri göstərilib. Desə fikrin ki, real yağda bunların üçündə də belə qruplar var. Və bunlar olur neler? Yağlar. Və burada yağ turşusu fikirlərim verilib. C15H31 yağ turşusudur. Yağ turşusunun özündə bilirsiniz ki, ə, deməli karbohidrogen zənciri var və karboksil qrupu var. Bunlar da burada hamısı təsvir olunublar. Yəni soruşursunuz ki, ali karbon turşularının mənbəkləri haradır? Düzyönərlik yağları, yəni yağların və pilərin içərisində çoxlu miqdarda ali karbon turşularının nümayəndələri var. Və neftdən alınma kəşf olunana qədər onları biz məhz həmin mənbəklərdən təhsis edirdiq. Kisq xəssələrdən qısaca danışdıq. Bir də məlumat verək. Deməli, ali karbon turşuları maye haldadır. Hidrogen rabitəsi mövcud olduğu üçün biz onları qaz halında görə bilmirik. 9-a qədər görürük onları maye halda, su da həll ola bilirlər. 9-dan sonra isə onlar artıq biz bəlkə halda görürük və onlara deyirik ali nümayəndələr. Ali ilə, deməli, ali olmayan nümayəndələr məs suda həll olmasına görə fərqlənir. Çünki cümlələr var ki, ədəbiyyatda qeyd olunur ki, Ali karbon turşuları bəlkə aldı olur və bu da o deməkdir ki, 1-dən 9-a qədər olanlar ali məyində deyil, 9-dan sonrakilər bəlkə olduğu üçün biz onları ali karbon turşusu hesab eləyirik. Və doymamış bir əsaslı karbon turşularından gəlin danışaq. Doymamış bir əsaslı karbon turşularımızsa, olein turşusu, linol turşusu və linolen turşusudur. Deyə bilərsiniz ki, nə doymamış, yəni bunların doymamışlığı hardadır? Bunların doymamışlığını başa düşmək üçün yəni sin yandırıcı stearin isalim. C17H35 olanda o turşu stearinin turşusuydu və doymuş bir turşuydu. O C17H35 dediyi 35-dən ikisini çıxırıq 33 qalır. Yəni 1-2 qat rabitə artıq düşdü zəncirə. 33-dən də ikisini çıxırıq 31 qalır. Yəni artıq zəncirə də 2 dənə ki-kvadratə düşüb. 31-dən də ikisini çıxırıq 29 qalır. Artıq zəncirdə 3 dənə ki-kvadratə var və buna görə də bu turşular stearinin turşusundan fərqli olaraq hesab olunurlar doymamış karbon turşuları doymamış karbon turşuları əsasən biz onları maye halda qəbul edirik amma bütün doymamış turşular maye halda olmur. Xüsusilə cis-trans izomerlik varsa, baxın biz burada bunu daha əyani görə bilərik. Baxın, doymamış turşuların, eee, əmələ gətirdiyi yağlar əsasən E, maya halda olur. Yəni bunu biz yağlar mövzusunda sizinlə qeyd edəcəyik. Bu cümlədə müəyyən qədər düzəliş ediləmir olar. Doymamış turşular maya halda olsa da cümləsində doymamış turşuların tərkibinə daxil olduğu yağlar maya halda olsa da belə bir düzəliş eləmək olar bu cümləyə. Və burada biz fikir veririksə, e, doymamış turşular belə həm maya halda, həm də bəş halda ola bilərlər. Bu necə olur? Məsələn, burada görürsüz O leinturşusunun özüdür. Bu bir cisizomerdir, maye haldadır. Onun transizomerinin adı elaidin turşusudur. Elaidin turşusu isə artıq maye halda deyil. O artıq bərk haldadır və buna görə də deyirik ki, doymamış turşular həçən maye halda deyil. Yəni onlarda həm maye nümayəndələri, həm də bərk nümayəndələrə rast gələ bilərik. E, səbəbini isə biz izah etmişdik. Burada e, deməli Siz formada molekullar bir-birinə tam şəkildə toxuna bilmirlər, molekullar arası qarışıqlı təsir zəif olur. Burada isə molekullar bir-birinə daha rahat toxuna bildikləri üçün molekullar arası qarışıqlı təsir də güclü olur və nəticədə trans izomerlər bəhcaldə olur, sizo merlər isə maye halda ola bilərlər. Beləliklə, indi biz doymamış iki əsaslı karbon turşularına da qısa şəkildə nəzər salacağıq. Bu turşuların biz ə, bir əsaslıdılar, üzr istəyirəm. Bir əsasların kimyavi xassələrinə də qısa şəkildə nəzər salırıq. Burada bilməli olduğumuz Markovnikov qaydasının pozulma halıdır. Nə baş verir? Baxın, burada normalda Markovnikov qaydasına görə hidrogen hidrogeni çox olan karbona birləşməli idi. Yəni burada CH2 yerində CH3 gəlməli idi. Burada isə tam tərs baş verir. Ora brom gedir. Fikir verirsinizmi? Bu niyə belə olur? Çünki, çünki Markovnikov qaydası CH qrupu burada olmayanda təyin olunmuşdur. CH qrupu isə burada bəzi dəyişikliklər gətirə bilər. Məsələn, normalda əgər bu karboksil qrupu burada olmasaydı, hidrogen çox olan tərəf yüklənəcəkdi mənfi hidrogenlərinin hesabına, hidrogen az olan tərəf isə hidrogen az olduğu üçün yüklənəcəkdi müsbət. Və bunun nəticəsində bu hidrogen, müsbət yüklü hidrogen gedəcəkdi bu ə, mənfi yüklü CH qrupuna və bu -3 ilə brom da gedəcəkdi müsbət yüklü CH qrupuna. Amma karboksil qrupu burada olduğu üçün elektron çəkmələrinin öz təsirini göstərir və karboksil qrupu daha güclü olduğu üçün bu 2 dənə hidrogenin gücü çatmır ki, burdakı elektron buludunun sıxlığını özünə çəksinlər və nəticədə elektron buludunun sıxlığı karboksil qrupuna doğru, dolayısıyla da CH qrupuna doğru çəkilir. Və bu nəticəsində burdakı CH olur mənfi, burdakı CH2 də olur müsbət. Və birləşmə zamanında hidrogen gedir, hidrogeni az olan tam tərsində fikir verirsinizmi? Çünki hidrogeni az olan artıq burada mənfi yüklənib. Bu COH qrupunun hesabına. Və brom atomu isə gedir təbii ki, hidrogeni çox olan karbon atomuna. Bu da e, Markovnikov qaydasının pozulması və niyə pozulduğunun izahı idi. İndi isə davam eləyirik. Doymamış turşular qeyd eləyək ki, polimerləşə bilirlər. Məsələn, akril turşusuydu bu. Akril turşusu polimerləşdi oldu poliakril turşusu. Ə e, doyumamış turşlar təbii ki, özlərinə bromu və hidrogeni birləşdirə bilirlər və bunun nəticəsində də uyğun məhsullar əmələ gəlir. Beləliklə, uzun olan bir video dərsimizin daha sonuna gəldik. Bəyənmək bizim üçün çox vacibdir, çünki digər yoldaşların da bu videodan faydalanmaq üçün videonu bəyənin ki, bu faydalı məlumatlar onlar da çatsın. Paylaşmaq e, maraqlı deyil, istəsəniz paylaşa bilərsiniz. Quizimiz var aşağıda. Açıqlama bölməsində o linkdən daxil olub quizinizi işləyin. Nəticəniz 80%-dan aşağıdırsa, bir daha qayıdıb video dərsi izləyin. Suallarınız, təklifləriniz, müzakirə etmək istədiyiniz məqamlar, hər hansı bir mövzu varsa, rəy bölməsi ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.